onkoloq imtina etməməli olduğunuz bir məhsulu açıqlayıb. Xəstələrin tez-tez qarşılaşdıqları qəfil şişkinlik, ürək bulanma və digər simptomların qarşısını məhz bu məhsul ala bilər. Metodlar sadə və işləkdir. Bu barədə proktoloq və onkoloq Yelena Smirnova Telegram kanalında danışıb. Təəssüf ki, bir çox insanlar müntəzəm olaraq meyvə və tərəvəz yeməyə öyrəşmir və hətta bu cür qidalara qənaət edir. Pomidorun xüsusi dəyərini qeyd edən həkim, liftdən imtina etməyin deyərək xəstələrə çağırış edib. Yelena Smirnova qeyd edib ki, pəhriz zamanı pomidor bədəni iltihab əleyhinə təsir göstərən antioksidant kimi qoruyur və onu likopenlə təmin edir. Həmçinin pomidor kaliumla zəngindir və bədəndəki natrium səviyyəsini azaldır. Şişkinliyin qarşısını almaq üçün Yelena Smirnova gün ərzində kifayət qədər su içməyi, sadə şəkərlərin istehlakını azaltmağı və mümkünsə yeməklərə yağ əlavə etmədən bişirməyi məsləhət görüb.